Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında yenə də sizindik. Yenə də ənənəmizə sadiq qalaraq soydaşlarımız haqqında, soydaşlarımızın tarixi və problemləri haqqında danışacağıq. Təbii ki, bugün özəl bir qonağımız var. Bizim türk dünyasının, türklüyümüzün ayrılmaz bir parçası olan Ahıska türklərinin, vətən cəmiyyətinin sədri, hörmətli İsmail bəy, bugünkü verilişimizin qonağıdır. İsmail bəy, xoş gəldiniz. Xoş gəldik. Yəni, bilmirəm, nədənsə Ahıska türkləri haqqında danışanda, Kırım tatarları haqqında danışanda içimizdən bir dərin ah çəkmək keçir. Yəni, illərlə, hətta biz Göyçədən, Zəngəzurdan danışanda da beləyik. Bizim 20-ci əsrdə yaşadıqlarımız gerçəkdən bəlkə də analoğu olmayan bir faciələrdir. Özəlliklə, ötən əsrin ortalarında millətimiz, türk millətimiz, yəni Ahıskalılarda, Kırım tatarlarda, ondan sonra Göyçədən, Zəngəzurdan deportasiya olunan soydaşlarımız da sanki məqsədli şəkildə vaxtilə cızılmış bir planın hissələridir ki, və bugün də onun ağrılarını, acılarını özəlliklə sizlər, Ahıskalılar, özəlliklə Kırım tatarları, özəlliklə bugün Qərbi Azərbaycan dediyimiz, indiki Ermənistandan deportasiya olunan soydaşlarımız çəkməkdədir. Bu bizim ağrı yerimizdir və biz də Kanal 13 olaraq, soydaş proqramı olaraq hər zaman soydaşlarımızın problemlərini, soydaşlarımızın yaşadıqlarını və bir daha təkrarlamamaları üçün, yəni tariximizdə bununla bağlı proqramlarımızda prioritet olaraq bu verilişlərə yer veririk. Bu gün də təbii ki, Ahıska türklərindən danışmaq istəyirik. Yəqin ki, dünyada Ahıska türklərinin fərqli-fərqli təşkilatları var, amma Azərbaycanda yaşayan Ahıska türklərinin vətən cəmiyyəti neçə illərdir fəaliyyət göstərir və onun da hal-hazırda rəhbərisiz. Sizdən eşitmək istəyərdim. Öncə Ahıska türklərinin tarixini, sürgün tarixini, Ahıska türklərinin öz dədə-baba yurdlarından sürgün olunmalarının tarixini eşitmək istəyərdim və Azərbaycana gəlişlərini eşitmək istəyərdim. Bu barədə mən istəyərdim soydaş izləyicilərinə qısa məlumat verək və bugünümüzlə, yəni bugünümüzdəki Ahıskalıların durumu ilə bağlı söhbətimizi davam etdirək. Buyurun. Əvvəla qonaq sifətində burada bulunmaqda mən şərəf duyuram. Var olun. Hələ-hələ bizim dərdi səri bir olan soydaşlarımız Borçalı əhli ilə bizim doğrudan çox yaxınlığımız var. Bizim sadəcə faciəmiz başqa müstəvidə baxanda başqa görsənir. Yoxsa türk dünyasının bütün faciəsi hamısı bir-birindən bağlı, zəncirvaridir. Bizim Ahıska türklərinin tarixinə gedəlim istərsiniz. Bizim Ahıska türklərinin faciəsi çoxları 1944-cü deyil, amma yox. 44-cü o faciənin labud bir nəticəsiydi. Biz Osmanlı İmperatorluğunun tərkibində 250 il 7-ci sancaq olaraq bir fəaliyyət göstərmiş, yaşamış bir toplumuq. 1800, bilirsiniz, 1801-28-ci illər Qafqazın istilası zamanı, Çar Rusiyası Qafqazı istila eləyəndə, bir də 29-cu ildə Rusiya ilə Osmanlının bir müharibəsinin nəticəsində Osmanlı məğlubiyyətdən sonra hərb təzminatı olaraq Edirnə anlaşmasına görə bizim Ahıska torpaqlarını 25 dənə Ahıska ümumilikdə rayonu olub, onlardan 5-ini, 24 dənədən 5-ini Çar Rusiyasına hərb təzminatı olaraq veriblər. Bu 1829-cu ilə təsadüf edir. Biz ondan sonra Çar Rusiyasının tərkibində olmuş bir toplumuq. O, bugünkü Gürcistanın cənubunda Mesxetiya, Cavaxetiya deyilən bir bölgədir. 5 dənə rayon, Adıgün rayonu, Ahıska rayonu, Aspinza rayonu, Axırkələk rayonu, bir də ki, Bogdanovka. Bogdanovkada 9-10 dənə kənddir. Əsas bu 4 rayonda. Və çox təəssüflər olsun ki, biz 1829-cu il Edirnə anlaşmasından sonra, bu da bizim bəxtimiz. Sərhəddə yaşadığımıza görə hər halda buradan bizi kəsib Osmanlıdan Çar Rusiya təzminatı verdilər. Və siz təsəvvür edin ki, bizim faciə onda başladı.
1829'dan bizdeki başladı. Bizi Rusya'ya verdiler, dinimiz uygun gelmir. Doğrudur. Dilimiz uygun gelmir. Urf adetlerimiz uygun gelen bir şey yok. Sanki hem ele bir dönemdi ki İsmail Bey, özür istedim. Azerbaycan'ın da bölünmesi tarihi de 1828'den. Tabii ki Türkmençe mükabilesi, ondan sonra Gülistan mükabilesi, hamısı. Yani Türk dünya, böyle, böyle. Ve tesevvür edin ki biz Osmanlı'dan normal hayat şartlarını hamısı kaldı. Orada bizi kopardılar, kaldık harda Çar Rusya'sının terkibinde. Ve biz 1829. ilden Ahıska Türkleri özünü medeniyet paytaktı. Medeniyet elageleri olarak Azerbaycan'ı, Bakı'nı seçtiler. Ve tesadüfü diyor ki Ömer Faiklerimiz, Efendiyevler sülalesi, Şefik Hanımlarımız, yani yüzlerle bütün Ahıska Türklerinin aydınları, ziyarları öz hayatını, faaliyetini Azerbaycan'la bağladılar. Başka yerde onlar istediği kadar hem lazım değildi, hem de ki faaliyetini gösterebilmezdi. Gelelim 1944. yıl Noyabr ayının 14'ü 15'ine geçen gece Ahıska'dan 222 kentten 40 bin askerde olanları demiremmen 222 kentten sürülen 86 bin Ahıska Türk'ünü vagonlara, üzül üstüne tamaşaçılardan heyvan vagonlarına bindirdiler. Çokları farkında değil. Bütün sürülen 17-18 sürülen hakların hamısı kabağı yaza sürüldü. Bir tane bizim Ahıska Türkleri kabağı kışa sürüldük. 86 binin 40 bini Kazakistan'a, 30 bini Özbekistan'a, ben Özbekistan'da doğulmuşum. Ve 16 bini de Kırgızistan'a. Ve kabakta özde o iller çok ağır kış geçir. Birinci bahara gelene kadar yolda ölenlerimiz, açlıktan, susuzluktan, hastalıktan ölenlerimiz şehit diye hemen hamısına 17 binden artık bir şehit verdik. 44. ilden 1956. ile kadar komünist rejimi altında. Kent içerisinde gezerse, bir kentten başka kente gidebilmezse. Haftada bir defa gelip imza atarsan ki ben buradayım, bir yere gitmemişim. 53'te Stalin ölenden sonra elbette ki o çok büyük sefiydi. Yani o milletlerin sürgün olunması ve 56. ile kadar komünist rejimi devam edilir. 56. yılda komünist rejiminin bitmesiyle bütün milletlerde olan ki bizim Ahıska Türklerinde de milli harekat, vetere kayıtma harekatı başlıyor. O zaman milli harekatın başında olan, Allah rahmet eylesin, mekanları cennet olsun, Mevlüt Bayraktarov, sonradan Azerbaycan'a Ahıska Türklerinin gelmesinin rehberi olarak sosyalist emeği kahramanı oldu. Sonra Enver Odabaşov, Enver Odabaşoğlu, Allah rahmet eylesin, gerçekten milli mücadelede hayatını kurban vermiş, hapislere düşmüş ve Yusuf Serveroğlu kimi, yani saymakla bitmez, milli liderlerimiz. Bizim 1958. yılden Azerbaycan'a gelmeyimiz, Ahıska'ya, vatanımıza dönmekte bir merhale olarak biz olan bir deryayı geçelim o tarafa, yani oradan da vatana gitmek asan olacak doğrudan. Yani Azerbaycan'dan bir 5-6 saatte Gürcistan'a gidebilirdik. İsmail Bey, yakin bizim izleyiciler için maraqlı olar. O kadar təsirli, yani siz danışdıqca o anları, o, yani fotoları da var. İndi bəzi fotolar o dönemdə çekilməsələ, rəssamların əsərləri var. Amma millətin aşağı yuxarı yaşadıqları bəllidir. Bir də 1829-dan 1944-də qədər Çar Rusiyası və Sovetlər dönəmində. Çar Rusiyası dönəmində müəyyən mənada işarə elədiniz. O 44-cü ildə səbəb nə idi Ahıska Türklərinin? Sərhədi Türklərdən təmizləmək mi? Etnik tərkibi dəyişmək mi? Bunun əsas səbəbi yəqin bizim izləyicilər üçün maraqlı olar. Təşəkkür edirəm. Yəni
o kadar derin problem değil bizim mesele ki benim yani 30 dakika içerisinde ehatiyle olmaz mı çalışacağım elimden geldiği kadar. Yani ona müşahede edeyim. Hatta 1829. yılda Edirne Anlaşması'na göre Çar Rusya'sına verilenden sonra bilirsiniz Zagafkazya'da 3 tane demokratik devlet yarandı. Onlar da birdeki bizim Azerbaycan Cumhuriyetimiz. Evet. Gürcistan Cumhuriyeti birdeki bu adları çekmek istemiyorum. O bir komşular. O zaman Ahıska Türkleri Çar Rusya'sından koptular. Biz yeniden öz gücümüzle bacarımız gittik Osmanlı'nın terkibine girebildik. O Kars Cumhuriyeti'nde şimdi onu ben dile getirmek istemiyorum. O Gürcü kardeşlerimizin çok hoşuna gelmiyor. Tarihtir bu. Tarihtir. Ve tesevvür edeyim ki 22. yılda yeniden artık Sovyet Rusya'sına, Moskova Anlaşması'yla biz yeniden Rusya, Sovyet Rusya'sına verdiler. Ve sonra o erazi olarak Gürcistan erazisinde olduğuna göre Cenubi Gürcistan'da ve orada bizim dede baba torpaklarımızdır. Biz Ahıska Türkleri olarak biz oraya hardansa gelenlerden döndük. Biz oranın nice ki bizim Borçalı'daki aborigen. Nice ki bizim Borçalı'daki bizim soydaşlarımız o torpakların aborigen esir sahibi, torpak sahipleri ve oranın vatandaşlarıdır. Biz Ahıska Türkleri de Borçalılar gibi öz Ahıska'mızda aborigen yerli halkı. Elbette ki urbanizasyon zamanı ya da ki migrasyon zamanı 3-5 nefer gelen giden olabilir. Ama aslında biz yerli, özbeöz yerli kaldık. Ve tesler olsun ki bizim sürülmeyimizde ben bir iki ay bundan evvel Türkiye'de büyük bir simpozyum oldu uluslararası. Dedim bizim başımıza gelen bütün facialerin hamısı Türk ve Müslüman olduğumuza göre olup ve indiye kadar çok şükürler olsun ki sürülsek de, azap eziyet görsek de pişman değildik ki biz hem Türk'ük hem de Müslümanık böyle. Ve 1956. yılda biz vetene kayıtmak için milli hareket başlayanda teessüfler olsun ki içerimizde parçalanmalar oldu ve milli harekatımıza ziyan oldu. Ama Ahıska Türklerini her zaman o zaman VOKO dediler. Vremeni Organizasyonu Komitet Asfobajdeyni, sonra VOK dediler. Müvekketi Azatlık Komitesi. Sonra uzun iller Moskova'da Ahıska Türklerinin Sovyetler Birliği Vatan Cemiyeti'nin yaranmasında zehmeti geçmiş biri kimi. O zaman çok gençtik. Ve o cemiyeti yarattık. Ahıska Türklerinin o cemiyetlerin davamcısı Vatan Cemiyeti'ydi. 8-10 yıl bundan evvel bir başka teşkilat yarattılar. Teessüfler olsun ki bizim milli düşüncelerimiz, siyasi düşüncelerimiz o cemiyetle uygun gelmir. Bizim için en ümde mesele Ahıska'mıza, vatanımıza, dede baba torpaklarımıza sahip olmak için gidip o Allah'ın verdiği paydır. Ona kayıtmak istedik. Ama bazı teşkilatlar var ki onların düşünceleri farklıdır. Bu yakınlarda Türkiye'de geçirilen külliyede hürmetli Türkiye Cumhuriyeti'nin Prezidenti Erdoğan'ın fikriyle desek Türkiye her zaman Türklerin yüzüne açıktır ama siz gidin vatanınızı kazanın. Tersler olsun ki o cemiyet, Dünya Kısa Türkler Birliği diyelim bir teşkilat var. Onların niyeti vatana gitmek değil, onların niyeti ya Türkiye'ye gitmek ya da ki Kazakistan'da olan. Kazakistan'da kalmış ya Türkiye'ye gitmiş. Yani, i̇şte efendim bizim niyetimiz vatana dönmek. Ben burada isterdim ki bir şeyden hem beni düşündüren hem yakın izleyicilerimi düşündüren sualla müracaat edeyim. Bugün Ahıska Türklerinin, bak siz 44. yılda Orta Asya Deportasyon olmuş. 56. yılda reintegrasya yani deportasyon başlandı. O başlamadı. Yani kombinat rejimi kurtardı. Vatana kaydırırız.
Yəni 56-cı ildə siz 57-ci ildə qayıtmışsınız Azərbaycana. 58-ci ildə gəldiniz, Saatlı rayonunda yerləşdiniz. Burada vətəndir, fərq etmir. Necə ki, Ziya Göşalt deyir ki, vətən nə Türkiyədir türklərə, bəli, nə də Böyük Türkistan. Vətən böyük və məhəbbət Turan. Yəni bu Turanın hər qarışı vətəndir. Amma bir də insanın doğulduğu yurdlar var. O insanın qan yaddaşıdır, can yaddaşıdır, xatirəsidir, həyatıdır. Siz, mən getmişəm Axal Kərək rayonuna, təsadüfi getmişəm, yəni oradan Türkiyəyə keçəndə təxminən 3 il öncə. Yəni oranın havasından belə Türk ətri qoxur. Ora qayıtmanızdan ötürü hansı problemlər var? Yəni vətən cəmiyyəti olaraq sizin problemləriniz, millət olaraq, yəni toplum olaraq deyək, millət ki, Türk millətidir, Azqa türklərinin toplum olaraq vətənə qayıtmasından ötürü Gürcüstan hakimiyyətinin mövqeyi nədir? Bununla bağlı sizlər sivil toplum örgütləri deyirsiniz, yəni qeyri-hökumət təşkilatları formasında, yəni cəmiyyətlər formasında, icmalar formasında problemləriniz nədir vətənə qayıtmaqda? Əvvəla Azərbaycandakı bizim vətən cəmiyyəti bu ictimai birlikdür. Bəli. Yəni, balaca mənada bir sivil toplum kurulu deyil. 4-5 nəfər yığılar, bir dənə STK yaradar. Doğru. Amma Azərbaycanda Axısqa Türklərinin vətən cəmiyyətinin arxasında 80 minə yaxın bir Axısqa Türklərdir. Yəni, bizim Azərbaycandakı bir sivil kurum toplumu deyil, bir cəmiyyət. Yəni, Azərbaycanda bu dəqiqə Axısqa Türkləri 80 min civarında. 80 min civarında və hamısı vətən cəmiyyətinin ətrafında birləşir. Təəssüflər olsun ki, seçimdən sonra o DATUP dediyimiz təşkilat gəlib xalqın seçdiyi iradəsinə seçilən bir cəmiyyətlə iş birliyi eləmək əvəzinə getdi özünə keçən seçimlərdə xalqın etimadını qazanmamış və etimadını itirmiş insanları yenə dedik, mən bunlarla çalışacağım. Üzr istəyirəm, DATUP harada yerləşir, mərkəzi harada? Mərkəzi Türkiyədə. Mərkəzi Türkiyədə. Bəli. Mərkəzi Türkiyədə təəssüflər olsun ki, biz nə qədər istədik, onlar, dedim, niyyətləri bir başqa şey olduğuna görə. O ki, qaldı bizim, bayaq bir sualınız cavabsız qaldı, istərsiniz mən davam edeyim. Bizim vətəndən sürülməyimizdə Axısqa türklərinə ira tutulacaq heç bir şey olmuyor. 17 yaşından, 18 demirəm, 17 yaşından yuxarı əli silah tutan hamı müharibəyə aparıldı. Müharibədən 8 dənə Axısqa türkü Sovet İttifaqı qəhrəmanı olaraq, yəni ittifaq miqyasında faiz əmsalında ən yüksək göstəricidir. Biz qürur duyuruq. Bəli, əhalinin sayılır. Mənim rəhmətlik atam Almanla vuruşanda bir başqa Sovet ordusunun mənsubu əskərlər də gəlib evdən, Axısqadan atasını, anasını, qocaları silahın gücü ilə evlərindən çıxartdılar, vaqonlara bindirdilər. Axısqa türklərinə tutulacaq irad yoxdur. Bu səbəbləri deyəsən ki, müharibənin gedişində Türkiyə ilə Almanyanın xoş münasibəti olub, amma ittifaqı olmayıb. Və irad tutacaqlar olsa ki, Axısqa türkləri sərhəddə idi, müharibə olacaq olsa türklərlə bərabər ola bilərdi, onun ehtimalı yox. Ona görə ki, noyabr ayının 14-də, noyabr ayının 44 ortalarında artıq Sovet hökuməti ərazisində bir dənə Alman əskəri qalmamışdı. Doğru. Biz artıq Sovet hökuməti olaraq Avropanı azadlığa azad etməyə başlamışdıq. Müharibə qorxusu da yox. Sadəcə mən bilirəm ki, Beriyanın və yerli o şavinist Gürcü rəhbərlərinin, o vaxtki Gürcü rəhbərlərinin və Moskvada oturan Stalində milliyyətçi etnik Gürcü olduğuna görə və o sərhəddə bizim Axısqa türklərini sürülməsi ən gözəl onlar üçün variant idi və onu da istifadə elədilər. İsmail bəy, sözün qüvvəti olaraq, yəni əgər 44-cü ildə Axısqa türklərinin özü müharibə bitməmiş, deportasiya elədilərsə, sözünüzün təsdiqi 1948-ci ildə Göyçədən, Zəngəzurdan da bu Azərbaycana deportasiyalarını özü də göstərir ki, onların məqsədi Gürcüstanın etnik tərkibini daha çox gürcüləşdirmək, o siz dediyiniz, və ermənilərin etnik tərkibini Ermənistanda, yəni səbəb budur. Heç bir günahı olmadan millətləri
körpələri, nə qədər 17 min şəhid var Asqa türklərinin. O qədər də elə göyçəlilərin, zəngəzurların nə qədər xəstəlikdən, çünki iqlim dəyişikliyi var. Yəni, o təbiətdən sizləri də Orta Asiya aparıblar. Bu çox böyük problemdir. Yenə də qayıdıram sualıma, sualınız yadımızdan çıxmasın. Bugün çox böyük problemdir bu. Yəni, qayıdış bir hərəkatı var. Yəni, qayıdış var. Nə qədər Asqa türkü, həmin o sizin coğrafiyada olduğunuz atababa yurdlarınıza qayıdıb və bugün nə qədər Asqa türkü qayıtmaq əhval ruhiyyəsindədir və bundan ötürü buna mani ola biləcək nə var? Yəni, Gürcistan dövlətinin siyasi iradəsi buna cavab verirmi və yaxud da sizlərin özünüzün istəkləri bu yöndə hansı həddədir? Bizim təşəkkür edirəm. Çox məntiqli, çox önəmli bir sualdır. Madem ki, mən bir türk dövlətindən durub vətənimi dəyişəcəyəmsə, mən Türkiyəyə niyə gedirəm? Mən gedirə bilirəm baba torpaqlar, Baxsaya. Şübhəsiz. Azərbaycan, onsuz da bizim ata-baba torpaqlarımız. Uzun illər artıq o gün mənə deyirlər ki, İsmail Bey, bizim Aksakallarda deputat yoxdur, millət vəkili, dedim, o qədər qaynayıb qarışmışız ki, ehtiyac yoxdur. Şübhəsiz. Və bizim Aksakaldan sürüləndən sonra bizim Aksakal türklərinin vətənə qayıtması üçün biz elimizden gelen eləmişik. Təəssüflər olsun ki, bizim gücümüz, yani devletler karşısında aciz olup, gücümüz çatmayıp ve bizim Aksakal Türklerin içerisinde de parçalanmaya getirip xüsusi təşkilatları, xüsusi strukturların eliyle içerimizde parçalanmaya getirdiler ki, milli hareket biraz zayıf olsun, o olup. Ve bugün Aksakal'a dönmek için milletin içerisinde büyük bir miqdarı elbette ki getirmek istiyorlar. Ama Azerbaycan'da evi eşiği var. Tesevvür edeyim. Bir Aksakal Türkü olarak bir Azeri titulu inat edilir. Titul milleti Azerbaycan'da devlet yaratan bir millet. Azeri Türklerimiz. Onların hangi problemi varsa bir Aksakal Türkü'nde bir o kadar problem var. Artı problemimiz yoktur. Ama biz Gürcistan'a gitmek için müəyyən şəraitdə biz yaşayırıq. Gürcistan'a gedəndə biz heç olmasa bugün əlimizdə olan mövcud şəraiti Gürcistan'da əldə edə biləcəyik ya yox. Təəssüflər olsun ki, o şəraiti bizə təqdim edəcək, o şəraiti bizə yaradacaq Gürcistan dövlətinin bugün iradəsi yoxdur. Yoxdur. İndiyə qədər gedənlər olub mu bu müddət? Var. Məsələ, bir vaxt Gürcistan'da 2500 nəfərə qədər artıq vətənə qayıdanlar, tək vətənə deyil, Gürcistanın cürbəcür bölgələrində gedənlər var idi. İndi təəssüflər olsun ki, son zamanda çox azalıb, haradasa 750-800 nəfər civarındadır və orada olanların Gürcistana getmək üçün, Gürcistanda olanın getmənin səbəbi oradakı şərtlərin bizlərə qarşı uyğun olmadığı ona görə. Məsələ, biz sürüləndə 5 dənə rayondan sürülmüş Aksakal türklər bugün dünyanın 9-10 dövlətində yaşayırıq. Azərbaycan, Gürcistan, Orta Asiyanın bütün cümhuriyyətləri, Ukrayna, Qazaxıstan, Türkiyə, Kıbrıs, Amerika Birləşmiş Dövlətləri. Ən çox Azərbaycanda. Əlbəttə. Yox, ən çox indi Azərbaycanda, 90-cı illərdə Azərbaycandaydı. Ən çox indi Rusiyadadır, 110 minə yaxın. Qazaxıstanda 100-105 min arasıdır. Qırğızıstanda 40 minə yaxındır. Özbəkistanda Fərqana mövcud faciəsindən sonra orada ən çox Özbəkistandaydı. Sonra orada da azalıblar, haradasa 20-25 min civarındadır. Amerika'da 17-18 mindir. Bu hadisələrində 30 ilə tamam oldu o faciənin. Ben, biz qeyd elədik öz çarpım çapımızda. Biz gözlədik ki, Özbekistan dövləti bir üzür istəyəcək, elə bir tədbir keçirəcək, eləmədi. Hər şeydən başqa səhv eləmək olar. Kaşkı olmayıydı, amma biz qardaş deyirik, Özbəklər də Türk dünyasının bir parçasıdır. Gerek hiç olmasa 30 yılında diyordu ki, biz bunu eledik, günahkarız. Bağışlayın bizi kardeşlerim, demediler. Yani millet olmanın, millet olma prosesinin en önde cihetlerinden biri de biz
Çox təəssüflər olsun. Mən hər zaman yazılarımda da yazıram ki, biz 1920-ci ildə Azərbaycan sovetləşməyə başlayandan üzübəri ta 80-ci illərin sonuna qədər bu millətləşmə prosesi dayandı. Yəni, nəyə görə biz Şərqə, bayaq siz də dediniz, ona görə çox təşəkkür edirəm, Şərqə ilk cümhuriyyəti Azərbaycan təqdim edibsə, Azərbaycan 70 il ərzində bax o millətləşmədən, türk dünyasından qoparılmağa çalışdı. Özü də Azqa türkləri də təxminən 44-cü ildən ta 80-lər 40 ildən, 45 ildən artıq yaşadıkları yerdə bir də yenidən yerli gəlmə söhbətləri olmuşdu. Bu millətləşməməyin təzahürüdür ki, o sovetlərin, o həmin Stalin siyasətinin, sonraki sovet rəhbərlərinin və sovet ideologiyasının təsiri idi. Ən böyük zərbəni də məhz elə alanlardan biri də, bəlkə də birinciləri Azqa türkləridir. Bugünkü problemlərdən danışdıq. Mən istəyərdim ki, bugün sizin cəmiyyət bu məsələlərlə bağlı fəaliyyət hansı istiqamətdə qurur? İstərsiniz Fərqanə hadisələrinə bir dəqiqə vaxt ayıraq. Bu Fərqanə hadisəsinin faciəsinin olması əlbəttə ki, türk dünyasının böyük bir qara ləkəsidir. Mən başa düşürəm, ermənilərlə aramızda bir konflikt vurub öldürərik, öldürərlər, o başqa məsələ. Bunu hamı başa düşür. Amma iki qardaşın bir-birinə qarşı bu münasibəti əlbəttə ki, gözəl bir hal deyil, çox pis hal. Və onun səbəbi çoxları deyir ki, İsmail müəllim, səbəbi nə idi? Onun səbəbi, istəsək də, istəməsək də, Sovet hökuməti böyük bir imperiya idi. İmperiya dağılan zaman bütün imperiyaların istifadə elədiyi bir metod var, qoruyub saxlamaq üçün özürüm. Milli münaqişələr yaradırlar. Bu milli münaqişələr zamanından əgər faydalı istifadə eləyib imperiyanı qoruya bilsək, qoruduq. Olmazsa parçalanacaq. Necə ki, Sovet hökuməti parçalandı. Və orada bizə açıq danışım. Bizim Axsaq türklərinə gəlib dedilər ki, özbəklər, siz bizlə bərabər olun, burada rusları qovaq çıxardaq. Bizim içərimizdə o zamanki milli rəhbərlərimiz dedi ki, qardaş, ruslara qarşı biz nəyə niyə bilərik? Biz bura sürgün olub gəlmişik. Sizin dövlətiniz var. Sizi müdafiə edən olacaq. Yəni bizi, belə deyək də, bizlə bərabər olsanız, rusları buradan çıxardarıq, bərabər yaşayarıq. Biz sadəcə olaraq o münaqişəyə getmədik və o zaman da təəssüflər olsun ki, ən zəif halqa bizi gördüklərinə görə bizim başımıza gəldi o faciə. Amma desək, Fərqanə hadisələri bir Özbəkistanda oldu. Vilnius hadisələri, bizim Bakının faciəsi məndim. Allah bir mərkəzdən idarə olunurdu. Əlbəttə ki. O imperiyanın parçalanmasının bir qəlpəsiydi Fərqanada olan hadisələr. Ondan əvvəl Kolbini gətirən də Qazaxıstana qoyandı, orada da millət baş qaldırdı, sapyor lapatkaları ilə insanlar birini yarırdılar etiraz edənlərə qarşı. Təəssüflər olsun ki, oldu, olmalı deyildi. Bizim problemlərimiz problemlər sadəcə və sadəcə Axısqa türklərinin gücü ilə həll olunacaq deyil. Bugün dünya o dünya deyil. Gürcüstan o Gürcüstan deyil. Allah'a şükürlər olsun. Azərbaycanımız günü gündə dünyada qüdrətli bir dövlətlər sırasında öz möhtəşəm yerini tutur. Bir millət miqdarı ilə deyil, iqtisadiyyatı ilə. Bir millət miqdarı ilə deyil, aydınları ilə güclü olar. Mədəniyyətlə, aydınları ilə. Allah'a şükür olsun, Azərbaycanımızın iqtisadiyyatı günü gündən. Çox şükürlər olsun, Türkiyə inkişafı dinamik çox gözəl. Gürcüstan'a Axısqa türkləri biz olaraq müraciətlərimiz heç eşitmək istəmirlər. Bizim komissiya var. Biz il yarım bundan əvvəl cəmiyyətin sədri məni cəmaat etibar edib məni cəmiyyətə başqan seçəndən sonra 11 dəfə Gürcüstan'da rəsmi görüşlərdə olmuş. Danışırıq, deyirik. Amma mexanizm, icra mexanizmi yoxdur. Yəni söz xatirə. Söz. Deyir ki, biz bilirik, sizin ana-baba torpaqlarınızdır, sizin vətəninizdir, sizin haqqınızdır. Amma təəssüflər olsun ki, bizim geri getmək üçün mexanizm, icra mexanizmi olmadığından
bizim problem hallolunmur. Ümit ediyorum ki bu onu Dekabr'da İstanbul'da Türkiye Cumhurbaşkanlığı Külliyesi'nde Aksa Türklerinin muhteşem bir toplantısı oldu. Orada hürmetli Türkiye Cumhuriyeti'nin prezidenti Recep Tayyip Erdoğan dedi ki, biz Ahıskalıları veterinere kayıtması için destekleyecek. Çok güzel. Ve inşallah bilebilirim ki o sözlerin arkasında büyük emeller olacak ve May ayında Gürcistan'da prezidentlerin görüşü olacak. İlebilirim ki orada bizim milli harekatımızın labud neticesi için yeni vetene kayıtmak için büyük bir ilerleyiş olacak. Çok sağ olun. Meşhur bir Aska atalar sözü var. Deyir ki, vətənimə qovuşdum, ta cəsədimə can gəldi. Çox məşhur bir Askır. Mən düşünürəm ki, biz nə vaxt o torpaqlara dönəcəyik? Necə ki, Göyçəbə, Zəngəzura dönəcəyik? Necə ki, Kırım Tatarları öz atalaba yurdlarına dönəcək? Aska Türklər də öz doğma yurdlarına dönəcək? Bundan ötürü biz Azərbaycan olaraq da, media olaraq da hər zaman soydaşlarımızın yanında. Bu bizim təmənnasız, minnətsiz borcumuzdur. Sizə uğurlar dilirik. Əgər sonda yenə də nə diləkləriniz varsa soydaş izləyicilərinə. Diləklərim Allah razı olsun. Biz onsuz da bizim Axısa orta məktəblərində, ibtidai məktəblərində bizim dərs metodu da, dərsliklər hamısı Azərbaycandan gəlir. Şübhəsiz, bəli. Bizim Axıska'da mekteplerin, müəllimlerin 50%'inden çoğu Borçalı'dan, tip Gürcistan'dan, Şamakı'dan, Şeki'den, Bakı'dan gelen müəllimler orada bizlere ders verirler. Yani bizim, ona göre diyelim, biz medeniyet payitahtı olarak Axıska Türkleri Azerbaycan'ı seçip. Yani elifbamız da hemen Azerbaycan elifbası, Azerbaycan'da istifade olunan. Ve müəllimler de buradan olup, arzum isteğim en kısa zamanda bu mükeddes Allah'ın bize bahşettiği ata baba torpaklarımıza kayıtmaktır efendim. İnşallah. Ve bugün Gürcistan bizi istemeyebilir. Ama bizim o Aksa dediğimiz torpaklarımız Gürcistan'dadır. Gürcistan'a inşallah kaydanda Gürcistan bizim veterimiz olacaktır. Benim felsefem, vətən məni sevməyə bilər, amma mən vətəni sevməliyəm. Və inşallah o gün gələcəkdir. Mən də bir Mehmet Akif Ersoy'un Türkiyənin İstiqlal Marşı'nda dediyi bir söz var. Bir cümlə, bir kupleti diyeceğim ben. Doğacaqdır sana vaat ettiği günləri haqqın. Kim bilir, belki yarın, belki yarından da yakın. İnşallah olacaq. İnşallah. Mən verilişimizi, yəni soylaşım bugün Aska Türklərinə həsr olunmuş verilişini, Aska Türklərinin bir şeydən bütün Türkliyə təqdim etdiyi çox möhtəşəm şəxsiyyətlərindən olan böyük alimimiz, dilçimiz, o da repressiyanın qurbanı Ömər Faiq Nemanzadənin bu möhtəşəm kəlamları ilə bitirmək istəyirəm. İşıq dairəmiz sönməyə meyilli olsa da arxayın olunuz, sönməyəcəkdir. İnşallah. Əksinə, getdikcə böyüyəcək, o qədər böyüyəcək ki, tababalarımızın keçməmələri üçün çəkilən Çin səddini də keçəcəkdir. Elə o, İşıq həm də Aska'dadır, həm də o yurtlardadır və inanıram ki, o işığa doğru millətimiz gedəcək. Yetər ki, inanaq, yetər ki, özümüzün direniş ruhumuz sönməsin. Bu yolda bütün soydaşlarımıza, o cümlədən Aska Türklərinə uğurlar diləyirik, o cümlədən vətən cəmiyyətinə və sizin simanıza. Sağ olun, var olun. Təşəkkür edirəm, şərəf verdiniz, dəyərli verilişinə dəvət etdiniz. Allah Teala Türk dünyasının birliğini pozmasın. Amin. Sağ olun, var olun. Biz milliyetçiyik ama ırkçı değildik. Şüphesiz. Biz milliyetçiyik. Ve her bir insan öz milletini sevirse demek onun kanı temizdir benim. Ben bile yanaşırım mesela. Teşekkür ederim. Sağ olun, abi. Geldiğiniz için sağ olun. Sağ olun. Aziz izleyiciler, biz daha nezarete çattırdık ki Soydaş programının bugünkü bırakılışında konağımız Aska Türklerinin, Azerbaycan'da yaşayan Aska Türklerinin vətən cəmiyyətinin sədri İsmail Rəhimoğlu. Sağ olun, sağ olun.